Saçat Xanım 11 aprel tarixində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirildi. Seçkilərlə bağlı rəylər bir mənalı deyil. Sizcə Azərbaycanda mövcud seçki mühiti azad və ədalətli seçkilər keçirmək imkan verdi mi? Bəli, mən elə düşünürəm ki, Azərbaycanda keçirilmiş 11 aprel prezident seçkiləri tam şəffaf, ədalətli, fikir pluralizmi və demokratik bir mühit şəraitində keçirildi. Fikrimi onunla əsaslandıra bilərəm ki, seçkidə iştirak etmək istəyən qeydə alınmış namizədlərə bərabər efir vaxtı verildi. Onlar öz fikirlərini azad, sərbəst şəkildə ifadə etdilər. Hökumətin fəaliyyətinə dair tənqidi fikirlərini və eyni zamanda təkliflərini bildirdilər və bu baxımdan namizədlərə bərabər şərait yaradılması, eləcə də seçki günü əhalinin böyük əksəriyyətinin səs vermə hüququ olan insanların gəlib seçkidə fəal iştirak etməsi, seçki qutularının şəffaflığının olması, 60 mindən çox müşahidəçinin seçkilərdə iştirakı, 60-dan artıq təşkilatın nümayəndələri, o təşkilatı təmsil edən şəxslərin olması, eləcə də 1000-ə yaxın seçki məntəqəsində müşahidə kameralarının olması seçkilərin şəffaf keçirilməsini deməyə əsas verir. Beynəlxalq müşahidəçilər seçkilərlə bağlı ilk rəyini açıqlayıblar. Sizin buraya, bu hesabata mövqeyiniz, münasibətiniz necədir? Açığın desəm, mən hesabata münasibətim mənfidir. Çünki orada müəyyən qərəzlilik hiss olunur. Bunu bir neçə faktlarla fikrimizə əsaslandıra bilərik. Yəni, aralıq hesabatlarla bu son açıqlanan hesabat arasında kifayət qədər ziddiyyətli məqamlar var, uyğunsuzluqlar var və müşahidə missiyasının tərkibində iştirak edən şahidlərin artıq fikirləri səslənib ki, onlar əks, reallığı əks etdirmir. Görüşlərdə qeydə alınmış fikirlərlə yekun hesabatdakı fikir ziddiyyətli məqamları özündə ehtiva edir. Eyni zamanda, yəni bu ATƏT-in ümumiyyətlə fəaliyyəti belə deyək ki, müəyyən beynəlxalq qalmaqallarına yadda qalıbdır bu seçki məsələsi. Məsələn, ABŞ-da keçilən son prezident seçkilərində Texas ştatında prokuror bəyan etmişdir ki, ATƏT müşahidəçiləri 50 metrə yaxın seçki məntəqəsinə yaxınlaşsa, müşahidəçilərə qarşı güc tətbiq olunacaq və qanuni tədbirlər görüləcəkdir. Yəni, ATƏT-i yaradan 1975-ci ildə Helsinki yekun aktı əsasında ATƏT-i yaradan böyük dövlətlərdən biri Amerika Birləşmiş Ştatlarının özü olmasına baxmayaraq, o ATƏT müşahidəçilərini seçkiyə buraxmayıb və onun hesabatlarını nəzərə almırlar, hesabatları ədalətsiz olacağını düşünürlər. Yəni, bax, bu ondan sonra məsələn, Ukraynada seçkilərdə ATƏT-in müşahidəçiləri, müşahidə missiyası, orada deməli Rusiya dövlət orqanlarının, Rusiya Baş Kəşfiyyat İdarəsinin, bu artıq mətbuatda getmiş bir məsələdir və gizli bir şey yoxdur, bir sir yoxdur. Rusiya Baş Kəşfiyyat İdarəsinin əməkdaşlarının həmin müşahidələrdə, həmin missiyalarda iştirakı barədə Ukrayna mətbuatında məlumatlar yayılmışdı ki, bu da ATƏT-in obyektivliyinə şübhə yaradır. Yəni, təşkilatın hesabatlarında müəyyən qədər ziddiyyətli, qərəzli, qeyri-ədalətli mövqelər var, istisna olunmur və belə bir fikir də səslənir ki, ümumiyyətlə bu hesabatlar əvvəlcədən hazırlanmış mətnin sadəcə həmin gün bəyan edilməsi, elan edilməsi idi. Yəni, bunun özü də ATƏT-in fəaliyyətinə çox şübhə yaradır, onun fəaliyyətinə müəyyən qədər kölgə salır. Beynəlxalq müşahidəçilərin iki rəyini açıqladığı tədbirdə qalmaqal baş verir. Yəqin ki, bundan xəbəriniz var. Bəli. Və burada bu tədbirdə bəzi jurnalistlər, beynəlxalq müşahidəçilər etiraz etdilər. Sizcə bu qalmaqala ehtiyac vardır mı? Bilirsiniz, öz fikrini hər kəs ifadə edə bilər. Dinc şəkildə öz fikrini, öz etirazını bildirmək hüququ hər kəsin var. Biz daha çox qərb ölkələrində, məsələn, dinc etirazı necə görürük? Müxtəlif aksiyalarla və yaxud da lax yumurta atırlar, üzr istəyirəm, pomidor atmaqla bəzi siyasətçilərə, yəni bununla da etiraz bildirirlər. Yəni bu şəxslər, orada etiraz edən insanlar isə öz fikirlərini bildirdilər. Onlar yəni hesab eləyirlər ki, hesab elədilər ki, bu qərəzli mövqeydir və deyim ki, onlar da özləri yəni tanınmış jurnalistlərdir, media insanlarıdır, bir uzun illərdir bu siyasi proseslərin içərisində olan insanlardır. Görünür, onların da öz fikirləri olub bu barədə, ATƏT-in hesabatına qərəzli olmaq barədə onların da bir rəyləri olub və onlar da öz etirazlarını bildiriblər bu yolla. Çox
Vaxtınızı çıxam, çox sağ olun, vaxt qaydınız, minnətdarım, təşəkkür edirəm. Xoşdur, buyurun.